5. Kalpakka layık baş buluş. Abdori Erkin Sıdık. Bir adamın sanatkar, dünyavi seviyelik tenerketçi ya ki muvaffakiyet kazanan karhanı lideri katarlıklarının kayısı buluşudun kat'i nazar. Eğer o özünün hizmet ornığı tüşlük, yeterlik desmayı namayan kılalaydıken, biz hemimizden onun gümesligimiz keledi. Ama bu yerde mundaq bir hakikat var. Orınğı tüşlük desmayıgı igi buluş cihette yukur pallig yetiş üçün sizden bir meşhur kişi buluşunuz şart demez. Eğer siz muşu süpetki igi buluşunu istisiniz, tövendiki işlerini kılışınız gerek. Birinci, her günü oxşaş buluş. Mesuliyetçan kişiler kütke yerden çıkıdı. Ama orınğı tüşlük desmayıgı igi kişiler işini onundumu bir derci yakşıraq kılıdı. Ular her günü iş ornığa beden cihetin körünüp koyuplu kalmasının her günü işka ruhi cihetin mi toluq tayarlıq bilen keledu. Ulanın o gündeki mecazının kandağıraq buluşu, o günü kandağı ahvallağı yolukşi, ya ki o günü işlanın kandağı qiyin buluşudun qatdi nazar, her gün ular öz zimisidiki işlani oxşaş dərcidiki energiya bilen keledu. Şikinci, toxtumay ilgirleş. Men yakında özümning chat eldagi uyg'urlarga bergan yaxshi mag'lub bo'lish uchun qanday qilish kerak degan to'xtatimda mangu o'quvchi bo'lishning intayin muhimligini tushundirgan edim. Raqobat iqtidori intayin yuqori bo'lgan kishilarning hammasi davomli izdinib, davomli yangi yo'l va yangi choralarni tepib to'xtamay uyg'unadi, to'xtamay ilgirlaydi va o'z iqtidorlarini to'xtamay yaxshilaydi. Ular buni o'z-o'zidan davamlıq, nemi üçün dəb soraş arqılıq əməl qaşırdı. Demisim o, işini qanaq qılışını belədiqallar xizmətsiz qalmaydı, əmma işlərinin nemi üçün aşındaq bolduqallıqını belədiqallar bolsa, həmişən başlıq buludu. Üçüncü, işini adaqıca ən yuqır dərcədə yaxşı qılış. Yuqır rəqabət küçüge iki kişilərinin həmisi işini ən axırıqıca ən yuqır dərcədə yaxşı qıludu. Vila Foster mündaq deydu. Kişilik süpət hər qızmı tasadibi payda bolub qılıdığan nərsəməz. O, həmişəm yuqur dərcilik məqsəd, qatlıq tırışcalıq, aqlan yönülüş və maharətlik icra qılışının nəticisidir. O, nurğun tallaşlarının işçidiki ən aqlanı tallaşqı vəkillik qılıdı. Həm işini ən yuqur dərcidi yaxşı qılış bir tallaş bulub, o, öz arzusu arqılıq, vücudu gəlgən bir iş hərkətdən ibarət. Eğer biz bir lider bolsaq, kol astımızdaki kişilerden növet gelgende işini adaqıcı davamlaştırışını ümit kılımız. Şunun bilen bile biz ulanın lider bolğalıqımız üçün ular bizden oxşaş işini ve onun dümü köprek işini ümit kılıdı. Törtinci, başkalar ümit kılgan dümü köprek netice yartış. Yukur dərcidki desmayı iki kişiler her kızma başkalarının kütkününü kılıplı toxtap kalmaydı. Ular üçün işlani yeterlik dərcədə yaxşı qılış, hər güzmü yeterlik əməz. Liderlada işlani küçümüzdən yetişçilik qılıb maili deydiğən pozisiya bolsa bolmaydı. Ular hər günü zimmisidiki məsuliyyətini tələbdümü yaxşıraq qılış üçün bütün küçü bilən tırışı kerek. 5. Başqalarını rəğbətləndiriş. Yukur dərcədiki dəsmayıgı iki liderla işlani özləri yukur səviyyədə qılış bilərli çəkilinib qalmaydı. Ula özlərinin qol astıdaki kişilərinin mu aşında qılışıqa heydəkçilik qılıdı və rəğbətləndirdi. Bəzi kişilər özünün kişilik münasibətki ustu buluşdək maharitəgi tayınıb, aran kün ötküzüb mansımı, iş ünümü yukur liderla aşındaq maharətini özünün başqa yukur dərcilik dəsmayısı bilən birləşdirib, yukur pəllik yetiş dərcisi və təsir dairsi cəhətdə ular özlərinin təşkilatlarını bir yeni səviyyəyə götürdü.